Azərbaycan tarixində, mədəniyyətində misilsiz xidmətləri olan məşhurların həyat hekayəsi. Qurban Vidadoğlunun təqdimatında. Azərbaycan muğam tarixinə öz adını qızıl hərflərlə yazmağı bacaran sənətkar, xalq artisti Baba Mahmudoğlunu bir yanaq. Baba Mahmudoğlu 1940-cı ildə Qazax rayonunun Muğanlı kəndində doğulub. 1956-cı ildə orta məktəbi gümüş medalla bitirərək Neft Akademiyasına daxil olub. Tələbəlik vaxtı yaddaşları onun Seyid Şunski yanına aparıb və Baba Mahmudoğlu dərsində iştirak edib. Həmin vaxtda o Süleyman Abdullayev, Əlbaba Məmmədov, Nəriman Əliyev, Nəzakət Məmmədova, Zeynəb Xanlarova ilə birgə Asif Zeynalı adına musiqi məktəbində muğamları öyrənib. Sonra Səid Rüstəmovun rəhbərliyi ilə fəaliyyət göstərən orkestrla televiziyaya çıxıb. Daha sonra Əhməd Başxanov, Baba Salahovun ansamblı ilə ekranda görünməyə başlayıb. Əhsən Dadaşovun ansamblında isə bir qədər sonra oxumaq hüququ alıb. Aprel ayının 25-i axşam saat 9-un yarısı Bakı vaxtı ilə Bakıda Baba Mirzəyevin mənzilində oturmuşum. Yəni bu tərəfdə oturanları hamı görür. O tərəfdə oturanlar da Məmməd Gülzarı idi ki, indi bizi çəkir və Şəhrandır. Londondan gəliblər, Bakının qonağıdırlar və Bakının qonağı olmaqdan əlavə onlar da mən də bugün Baba Mirzəyevin qonağıyım. Azərbaycanımızın görkəmli xanəndəsi, mahir muğam ustası, xalq musiqisinin, folklorumuzun gözəl bilicisi olan bu sənətkarla bu axşam qısa bir söhbət eləmək istəyirik və Baba Mirzəyev o qədər
söhbətçi, şirin danışıqlı və zəngin məlumatlı bir insandır, bir sənətkardır ki, əgər bu söhbəti biz istəsək, saatlarla yox, gecələrlə uzada bilərik. Amma hələ Allah çalışaq ki, bu gecə içərisində bir yuvarlaq danışığımız lentdə yadigar olsun. Babam əlim, çox qısa bir şəkildə indi sizi bəlkə də ola bilsin səsinizdən tanıyanların əksəriyyəti ilk dəfədir ki, bax burada ekranda görəcəklər, sinozu görəcəklər. Çox yığcam bir şəkildə, çox qısa bir şəkildə özünüzü tanıdın. Ömür yolunuz, həyat yolunuz çox qısaca bir, elə bir ensiklopedik bir bilgi verin ki, siz kimsiniz? Aydındır. Rafael müəllim, bu ensiklopedik məlumatı elə mən qısa şəkildə belə bildirə bilərim. Mən 1940-cı il noyabrın 7-sində rəhmətlik Sovet hökuməti yaranan gündə. Yaranan gündə. Geçsin o günlər gəlməsin. Belə bir gündə Azərbaycan torpağının ən gözəl güşələrindən biri Qazax mahalının köhnə şıxlı təzə Muğanlı kəndində anadan olmuşam. 6 yaşından məktəbə getmişəm mən. Orta məktəbi mən qurtaranda 16 yaşım var idi. Orta məktəbi gümüş medalla qurtarmışam. Bizdə ən yaxşı oxuyan uşaqlar ya gümüş medallı, ya da qızıl medal alırlar. Mənim Kamal attestatında bir dənə dördüm olduğuna görə mənə gümüş medal verdilər və mən Azərbaycan o vaxt sənaye üstü idi, sonra dəyişiklər elədilər, neft kimya üstü indi neft kimya universitetidir. O universitetin mexanika fakültəsinə daxil oldum, 61-ci ildə o üstü qurtardım. Babam Mahmudoğlunun kiçik qardaşıyam. Baba 40-cı təvəllüddür, Allah rəhmət eləsin, o dünyasını versin. Mən 48-ci təvəllüdüm. Biz baba ilə böyük kiçik olmuş bizim aramızda. Biz yoldaş olmuşuq, dost olmuşuq, həqiqətən belədir. Mən 66-cı ildən Bakı şəhərinə gəlmişəm, orta məktəb qutarıb. Baba da 68-ci ildə məşhurlaşdı. Mənim demək olar ki, bütün tələbəli illərimin hamısı opera teatrında, ondan sonra filarmoniyanın bağında, incəsənətçilərində. Çünki mənim xobbim olub incəsənət, mən poeziyanı vurğunuyam, mən ədəbiyyat çevənəm, mənim musiqi duyumum yaxşıdır. Bütün incəsənətçilərin demək olar o köhnə işçilərin hamısı məni tanıyır, mən də onları tanıyıram. Bax belə, nə deyim indi mənim qardaşım haqqında Qara Qarayev, Fikrət Əmirov, Əlbaba Məmmədov, böyük sənətkarə babaya qiymət veriblər, bu məlumdur. Sərhədsiz səs tembirinə malik olan, 4 oktava səs olan Azərbaycanda yeganə xanəndədir baba Mahmudoğlu. Qadınlardan Flora Kərimova, 4 oktava səsi var. Şilərdən isə baba Mahmudoğlu. Fransada da müsabiqə olmuşdu. Bu 4 oktava səsi var bu adamın. Bunun özünə məxsus zəngilələri var. Mən nə qədər incəsənətçilərinə babanın Allah haqqında gözəl mahnısı var. Həzrət Əli haqqında, Həzrət Fatma haqqında, Fatih Sultan Məhəmməd haqqında müraciət eləmişəm ki, onu aranjman elini oxuya bilmirlər. Akademik Mirzə Fətəli Axundabadın Akademik Opera Balet Teatrının solist olmuşam gənc yaşlarımda. Baba Mirzəyev ilə, Rübaba Muradov ilə, Qulu Əsgərov ilə, Əbülfəth Əliyev ilə, Rəsmiyyət Sadıqova. Bunlar niyə görə adını çəkirəm? Çünki mən dahilərlə işləmişəm. Mən cavan oğlan idim. Mən danışıram 70-80-ci illər arasında. Gənc idim. Mədəniyyət və İncəsənət Universitetini bitirmişəm, Mədəni Maarif Fakültəsini. Eyni zamanda da Asif Zeynalı adına musiqi kolleci var. Muğam sinifini bitirmişəm, Əli Baba Məmmədovun sinifini bitirmişəm. Məni ora qəbul edilər işə. Mən orada dahilərin içərisində baba Mirzəyevi çox fərqləndirirəm. Niyə görə? Ona görə ki, bunun sənəti ilə aktyorluğu bir-birindən güclü idi. Bu aktyorluğu obrazda görünürdü ki, bu nətər aktyordur bu.
sənətindən yüksəkdir. Oxumağa gələndə onun səsi əl çatmaz idi. İki oktava yarımdan yuxarı, biraz da yuxarımın səsi var idi. Çox güclü səsi var idi. Əsli xanəndi idi, əsli opera artisti idi. Doğrudan da mən bunların yanında özümü taraz aparırdım. Niyə görə? Burada dahilərdir hamısı. Ağ gülü sağancıb başına, bəs məni çəkib qaşına. Ağ gülü sağancıb başına, bəs məni çəkib qaşına. Gəlib bizə tək başına, zəhər nişanım, zəhər nişanım. Dünya əzəldən ziddiyyətlər üzərində qurulub. Gecənin bir gündüzü var. Ağı qara əvəzləyir. Xeyir olan yerdə şər də düzənləri poza bilir. Cadar-cadar olmuş torpaq şirin-şirin sularla cana gəlir və doğuluşla ölüm də bir ziddiyyətdir. Bir gün doğulan insan bir gündə bu dünyanı tərk edir. Baba Mahmudoğlu kimi. Baba Mahmudoğlu bugün Azərbaycan mədəniyyətinə virtuoz bir müğənni kimi, opera müğənnisi kimi, gözəl insan kimi, yaxşı dost kimi daxil olmuş, qəlblərdə yaşayan bir insandır. Baba Mahmudoğlunu mən gənclik illərindən tanıyıram. Çünki mənim əzizim Mayıs Şükürov onunla birlikdə, baba Mahmudoğlu ilə birlikdə Neft Kimya İnstitutunun energetika şöbəsində oxuyurdular və o vaxtdan hətta yataqxanada da bir qalırdılar və o böyük bir xatirə olaraq baba Mahmudoğlu haqqında həmişə danışırdı. Mayıs Şükürov özü də Füzuli rayonunun Sərdərli, Qoçəhmətli kəndində anadan olmuşdur və o kənddən böyük alimlər yetişmiş, çox saylı ziyalılar var və bu demək olar ki, oradan eyni zamanda həmin kəndlərdən Ağabala Abdullayev, Seyid Şünski, Süleyman Abdullayev, İslam Rızayev və indi bugün populyar müğənni olan Eldəniz kimi müğənnilər çıxıbdır. Mən deyərdim ki, çox böyük ziyalılar diyarı olan həmin yerdə baba Mahmudoğlunun da böyük xatirələri var. Bugünkü verilişimiz baba Mirzəyev haqqında gedir. Doğrudan da böyük sənətkar idi. Baba kimi sənətkar səhnənin məcnunu Şəfiq Axunduvanın Gəlin Qayasında Mahruh xanımla bir yerdə oynayırdı. Orada Rübabi ilə Leyli Məcnunda, Məcnun rolunda oynayırdı. O gözəl diksiyası var idi, gözəl söz ustası idi. Onda şairlik var idi, necə deyim sizə, çox dahi bir insan idi. O sazı əlində götürürdü, özünə necə şeirlər qoşurdu, necə oxuyurdu, necə dastanlar deyirdi. Bəlkə də belə insanlar azdı, doğrudan da azdı.
Allah'ın işidir, o da rəhmətə getdi. Ne demek olar? O həmişə tərifə layiq bir insan idi. Öz xasiyyətin, öz ürək açıqlığı. O kadar səmimi idi ki, onun ansamblına gedirdi məşqə. Gözəl bir, deməli, işçi ansamblı var idi o vaxtı. Dastan idi, bilmiyorum, yadımdan çıxıb dastan ansamblı vardı. Biz oraya gedirdik, məşqə gedirdik. Elə insanı qəbul edirdi ki, inanırsan ki, elə bilirdin sən, birinci oxuyansan, o qədər belə insanı gözəl qavrayırdı o insanı. Kalmışam nalan qəfəs qeydində güzəllər ki ona böyle giriftar olubam kudretim yok ki qılam kimseye şerhi qəmidir öyle ki arzeyi hicrile bir var Çakilmiş
yadda qalan çox böyük təəssüratlarım var. Biz hələ orta məktəbdə oxuyanda daim tez-tez gələr bilə. Çox sadə, özü də həddən artıq geniş biliyə malik bir insan idi. İstəyir riyaziyyatdan, istəyir fizikadan, filosof, hər tərəfli bir insan hər bir şey haqqında geniş məlumat verərdi. Və musiqi cəhətdən biz üç qardaş bir bacı həmişə gəlirdi, yığırdı başına, deyirdi ki, biz siz ritmik olaraq bir göstərdiyim bu taktları təkrar eləyin. Bir də gördüm ki, bacım təkrar eləyə bilmirdi, qardaşım bir təkrar eləyirdi. İçinizdə sizin ən yaxşı suluq olan budur, mənə göstərirdi. Babanın 30-a yaxın mahnısı var. Mən indi onların hamısını kartekaları tapmışam. Sözləri 80% özünün sözləridir. Özünün bəstəsidir. 30 dənə mahnı özünün bəstəsi var baba Mahmudoğlu. Baba Mahmudoğlu adi xanəndə döy. Baba Mahmudoğlu aktyor xanəndədir. Baba Mahmudoğlu rəhmətli Nəzakət Məmmədov ilə 78-ci ildə Leyli və Məcnun hazırlayıblar. Firidun Səfərovun rejissoru altında. Hazırda o adam Daşkənd opera və balet teatrının baş rejissorudur. Frəngiz Əhmədova, xalq artısı, istəyir xalq artısının həyat yoldaşı olur. Frəngiz xanımın dünyasını dəyişib. Babanı nəzakət vasitəsindən, babanı çıxartmışlar operadan. 8 il pulsuz işləyib bu adam opera teatrında. 8 il. Qapıdan qovublar, pəncərədən girib. Ən nəhayət Firidun Səfərovdakı adam babanı Leyli və Məcnun operasını hazırladı. Ona gözəl dekorasiya verdi. Dağ səhnəsi var orada. Baba o dağ səhnəsində nə tər gəlir o səhnənin? Az qalırdı ki, orkestrin üstünə düşə. Bu istedadlı bir adam idi. Mənim tərifi ehtiyacım yoxdur. İndi biz də həmişə yoldaşlıq eləmişik. Çox sadə adam idi, çox inanan adam idi. Çünki savadlı adamlar həmişə təvazükar olur. Təvazükar adam idi. İndi düzdür. Babanın, məsələn, orada bəzi sənətkarlar, bəzi yeri gələndə açıq danışacam idi. Bunu verə də bilərsiniz, buraxa da bilərsiniz, poza da bilərsiniz. Bəzi sənətkarlar, at çəkmirəm, böylər bəyənmirdilər güya. Amma öz nail oldu, öz arzusuna nail oldu. Baba Mirzəyev, bəli. O yaxşı Azərbaycan radiosunda, dövlət kanalında Azərbaycan radiosunda yaxşı zapisləri var, Zabıl Səyyahı var, Heyratçı var, Osmanlı oxuyub. Nə deyim, rast Zabıl Səyyah, Şüşlər oxuyub, Bayatı Kürd oxuyub, əvəz edilməz. Bunlar hamısı Azərbaycan televiziyasının qızıl fondundan saxlanılır, indi də saxlanılır. Azərbaycan radiosunda da bunun sonsuz demək olar ki, xalq mahnıları, bəstəkar mahnıları oxunulur, buraxılır, verirlər, qızıl fonddadır. Mən elə başa düşürəm ki, ikinci baba hələ uzun illərdə gözləsək, ikinci baba Mirzəyev gəlib gəlməyəcək. Hissim dərin, sözüm solğun, qəlbim geniş, sinəm qar, məndən əvvəl doğulub sinəmdəki duyğular. Böyük şairimiz Bəxtiyar Vahabzadənin misralarını istinad etsək, doğrudan da duyğuların yaşı yoxdur. Duyğular insan övladından qabaq gəlib dünyaya. Duyğular ruhumuzun yaşıdıdır. Hər kəsin hörmət, izzətlə xatırladığı sənətin hörməti ilə yad etdiyi baba Mahmudoğlu da duyğu timsallı bir sənətkar. Hər kəsə doğma, hər kəsin ruhuna yaxın idi. Yandıqca qalmışam nalan qəfəs qeydində, gülzar istərəm.
qəminə giriftar olalı zar olubam. Nə bəladır ki ona böylə giriftar olubam, olubam. Qüdrətim yox ki qılam, qüdrətim yox ki qılam kimsəyə şərhi qəmi deyim. Öylə ki arzeyi hicr ilə bimar olubam, olubam. Gördüm oy, Xurşid Hüsnün ixtiyarım qalmadı. Sayətə yək bir yerdə durmağa qərarım qalmadı. Rahi ki məqsudə yetdi, intizarım qalmayadı, intizarım qalmayadı. Sonralar baba Mahmudoğlu sözsüz ki respublikada energetik kimi yox, amma müğənni kimi məşhurlaşdı. Onun oxuduğu xalq mahnıları, xüsusilə opera müğənnisi kimi tanınan baba Mahmudoğlu bir ziyalıların həmişə böyük etimad göstərdiyi, önəm verdiyi opera müğənnisinə xas olan gözəl xasiyyəti ilə, şeiri ilə, gözəl səsi ilə, avazı ilə həmişə fərqlənmişdi. Çünki opera müğənnisi adi müğənni deyil. O həm də aktyor kimi özünü aparmalıdır, o obrazı yaratmalıdır. Xüsusən onun Leyli Məcnun operasını mən də tamaşa eləmişəm. Baba Mahmudoğlunun apardığı həmin operadakı obraz o qədər fərqli idi ki, çünki çoxları oynamışdı o operanı, Məcnun rolunu çoxlar oynamışdı, amma baba Mahmudoğlunun apardığı rol xüsusilə fərqlənirdi. Çünki onun səsinin tembri də, özünün hərəkətləri də, özünün böyük ustalığı da buna imkan verirdi, yaradırdı. Onun ansamblına məşqə gedirdim, onun mahnılarından Sarı Köynək, Bala Gəlin, birinci mahnıları oxumuşdu, çox gözəl də ifa eləmişdi. Elə rübabənin bütün televiziya verilişlərində o baba Mirzəyev necə ürəkdən o deyirdi, rübabə belə dedi, səhnəni, səhrədə açdırın, açın. O necə ürəkdən danışırdı, az qarda onun ürəyə yerindən çıxsın ki, o vaxtı rübabinə qastrola gedəndə baba gördüyünü dedi, necə səhrədə açdılar, rübabanı orada qəbul elədilər. Necə, bəli, baba da orada olmuşdu, baba özünə gələ bilmirdi, baba özünə gələ bilmirdi. Baba özünə gələ bilmirdi. O rübabənin aşıqı idi, rübabənin sənətinin aşıqı idi. Ümumiyyətlə, sənəti olan adamlar heç vaxt bir-birinə paxıl olmurlar. Onlar bir-birinin aşıqı olurlar. Həmçə babada sənət var idi, rübabədə də sənət var idi. Yəni, Leyli Məcnunda nə qədər onları qavrayan insanlar var idi. Xeyirxalq adam bir adamı pisləməzdi ki, filan kəs pis oxuyur, deyirdi, əl oxuyur hamısı. Ömründə bunun elə xasiyyəti yox idi. Öz dünyasında olan adam idi. Benim atadır, anadır, qardaşdır, bacıdır, ailədir. Bunun üçün ikinci dərəcə idi. Bu, sənətin fanatı idi, onun içindəydi. O yolda da beynində musiqi canlanırdı. Ona görə də bunu hamı, bütün Azərbaycan incə sənət bilir ki, baba Mahmudoğlu incə sənətin sahəsində elə bil ki, baba intihar elədi özünü. Mən belə başa düşürüm. 65 yaşında, 63 yaşında onları operadan təqaüdə çıxartdılar, ədalətsizlik elədilər. Çünki bunlar böyük sənətkar idi, bunlar lazım idi gənclərə öyrətmək. Azərbaycan musiqi tarixində iki adamın adına opera yazılır. Bir Bülbülə Üzeyir bəy Koroğlu ihtaf edilir,
Üzeyir bəy Koroğlu bülbülə oxutmaq üçün onun İtaliyanın Milan şəhərinə Belkanto sənətini öyrənməyə göndəribdi. 4 il o Belkanto sənətini öyrənib gələndən sonra Koroğlu operasını verib bülbül rəhmətli oxuyubdu. 59-cu ildə Bədii Öz Fəaliyyət Kollektivində baba gəl oxuyanda baba heyrat oxumuşdu Moskvada. Bülbül bunları qəbul edib. Kitabda da var onlar. Deyir, babala, sən hardansan? Deyir ki, Qazax rayonuna. Deyir, bu fermatalar zadı hardan eləyirsən sən belə? Deyir ki, müəllim, nə bilir bu tələbə dağızı, fermata nədir ki? Deyir, o fermata fasiləsiz zəngülələr. Deyir, müəllim, mən kənddə oxuyanda bizim kəndimiz tozlu torpaqlı yer idi. Uzanırdım o torpağın içərisinə, qışqırırdım, görüb nə qədər mən torpağı itələyə bilirəm. Diafragmanın genişləndirilməyi üçün repetisiyadır bu. Əməşə rəhmətlik deyirdiyində oxuyanların 90% beyin oxumağı dedi. Diafragma oxumağı yox deyir bizim xanədələrdə. Qəlbimin umurunla anlaşdın, nə olar aşsan niçkimi? Qəlbimi nurunla aşdın, nə olar aşsan niçkimi? Verdiyin nemətlər olsun, dağ ki dillər əlbəri. Verdiyin nemətlər olsun, dağ ki dillər əlbəri. Gözəl söz söyləməkdə lütfi qıl. Nitq verdin sən gözəl söz söyləməkdə lütfi qıl. Şeyrim ilə zahir gizli hikmət ziveri, şeyrim ilə zahir olsun gizli hikmət ziveri. Allah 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 Allah, gizli hikmət ziveri. Allah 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 Allah, arzular məzhəri. Allah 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 Allah, gizli hikmət ziveri. Baba Mahmudoğlunun öz yolu, dəsti xətti vardı. Buna bənzər aşıqvari də deyirdilər. Amma bu oxu tərzi məhz Baba Mahmudoğlu yoludur. Səs tembiri, ona verdiyi imkanlara xalq ruhu, el yaddaşlarını dədələrin hikmətli qatıb tamaşaçıya baba üslubu kimi təqdim edirdi. Müxəmməs Azərbaycan aşıq sənətində yeganə sənətdir ki, melodiya çalınır və reçitativ söz deyirsən. Yeganə melodiyadır. Və bu dilkəş, bizim muğamatımızın dilkəş məqamında bəstələnir. Allah bunu bəstələyənə rəhmət eləsin. Deyir ki, yaraşır əndamına geyindiyin sarı gözəl, yaradan verib sənə belə ixtiyar gözəl. Dolu bəddar sinənə, baxçaların barı gözəl. Lütf eylə, lütf eylə, lütf eylə mən xəstədən. Əsirgəmən nar gözəl, tökmətə xırd eylə. Açındı bazar gözəl, tökmətə xırd eylə. Açındı bazar gözəl. Bu dilkəş məqamındadır. Azərbaycan aşıq sənətinin bütün əksər hissələri qoşma məqamındadır. Qoşma janrına bəstələnir. Məsələ deyir ki,
gözəl hüsnündəki o gözəlliyə baxsa gül çiçək də xəcalət çəkər. Bəs onda de görək, bu yazıq canım mən sana baxanda nə halət çəkər. Həsrətin çoxunu eylədi xəstə, hər rəssamam deyən düşsə də qəstə, gözəl cəmalını ağ kağız üstə Rəfaildə olan məharət çəkər. Deməli, Üzeyir bəyin tələbəsi Cahangir Cahangirov bizim Mirsəid Mirbabayev olub, məşhur oxuyan, Bakı milyoneri, neftçi. Ona librettosunu Kərim Kərimov yazıbdı. Professor, sarayın direktoru oldu. O, libretto Kərim Kərimovundur. O, xanəndənin taleyini şəxsən Cahangir Cahangirovun orada kitabda da var, əsərlərində var, Babiya ittihaf edilir. Bu opera, deməli, notla olan operadır. Not opera. Burada da sərbəst oxumaq da öyle, Leyli Məcnunda sərbəst oxuyursan. Şahsmə, orada da notlar var. Sərbəst oxumaq başqa şeydir, notla oxumaq başqa şeydir. Avropa sayağı operadır. 28 ildir bu operanı oxuyan yoxdur. Musiqi üzrə mən düz tara qutarmışam, tara getmişdim. Və onun təsiratı çox, çox sadə, gözəl bir xəsiyyəti var idi. Mən tez-tez bizə gələrdi, deməli, atam mənim sanki yaxın dost idilər atamla. Gəlirdi, gedirdi. Özü də ətrafında olan bütün o abuhava bizə sanki bizim özümüzə də siyarət edib. İstəyir gələcək oxumaqda, istəyir davranışda, onun təsirləri yenə də bizim üzərimizdədir. Baba Mahmudoğlu sonralar Füzuliyə daha tez-tez gəldi. Çünki Füzulidə sayılıb seçilən Cəfərzadələr ailəsi ilə qohum oldu. Əvəz Cəfərzadə kimi Axsaqqalın böyük şəxsiyyətin ailəsindən qız aldı. Onunla evləndi, ailə qurdu. Sözsüz ki, onun gözəl uşaq övladları var, ailəsi var. Və ondan sonra baba Mahmudoğlunun fərqi nə idi? Başqa ziyalılardan, müğənnilərdən fərqi nə idi? Rayona gələndə mütləq ziyalılarla görüşərdi. Xüsusən redaksiyaçiləri ilə görüşürdü. Biz o vaxtı cavanlıq vaxtı idi. Həm də ona xüsusi rəğbət bəsləyirdik. Çünki o xalqımızın istedadlı müğənnilərindən biri kimi onu çox sevirdik. Eyni zamanda Füzuli ilə qohum oldu və biz baba Mahmudoğlunu daha tez-tez gördük oralarda. Ona görə də baba Mahmudoğlu bizim Azərbaycan xalqının mənəvi dünyasına, musiqi dünyasına, musiqi xəzinəsinə böyük töhfələr vermiş bir müğənni kimi bizim hamımızın qəlbində həmişə yaşayacaqdır. Aşikar olsun Sus ey bülbül Sus ey bülbül kəs ey tufan Məramım istirahətdir
Allah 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 Allah. Susey bülbül kesey tufan meramım istirahettir. Bu yerlerde payım yokmuş elacım bir seyahettir. Ölüm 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 eyvah. O bir nimet, o bir şanlı saadettir. Eğer vaxtı ölür isem rəqibim bəxtiyar olsun. Ceyran bala, 100 iller kalacak o ceyran bala okunacak. Yanır ama ceyran bala, ceyran bala. Ha? O kalacaktı. Bala gelin kalacaktı. Yalvara yalvara kalacak, üçte elli duruna kalacak. Bile bir senetkarı unutma olmaz. Bazı bizim unutkan adamlar bunun adı için çalışırım ki ebedleştirmek için. Mehriban Hanım da buna böyle nekrolog yazıp baba hiç vakti onu durmayacak. Yüksek kıymet verip babaya. Bir tane adı ebedleşsin de bazen. Bu adam hayatını 45 yıl opera tiyatrına koyuyor. Bütün rolların hamısını oynuyor. Şah İsmail, Kerem, Gəlin Qayası, ondan sonra Xanəndənin Taleyi buna məxsusdur. Ondan sonra Leyli və Məcnun, ondan sonra nə bilim mən, hamısı opera var, hamısı. Rafael Hüseynov baba ilə çox yaxındır, sağ olsun, babaya da kömək eləmək istəyir. Esseri miqyasında, fəlsəfə sahəsində geçseydi, böyük filosof olardı esseri miqyasında. Hələ bunu bu sənətdən demirəm. Bu Allah vergisi də bana. İndi nə deyim mən qardaşım haqqında, dünyasını dəyişik, 65 yaşında cavan getdi baba. Uşaqlarından bir oğlu, bir qızı var. Qızı həkimdir, ginekoloq. Oğlu Alman mütəxəssisidir, indi hal-hazırda neft daşlarında işləyir. Nəvəsi var, oğul nəvəsi, babanın adını qoyub, 8-ci sinifdədir, oğul nəvəsi. Baba öz adını qoyub, sonra qızının bir nəvəsi var, nəvələr var, Allah xoşbəxt eləsin. Nə deyim, indi babanın özü yoxdur da, babanın özü yoxdur, babanın özünü axtarırıq biz. Bu axır zamanlar çox danışmayacağım, Ceyran xanım, çox danışmayacağım. Mən baba haqqında çox danışmaq olar, çox. Allah rəhmət eləsin. O, inanmazdım o xəstələnsin. O xəstə olanda mən getdim, Şamaxıda ona dəydim. Müalicə vaxtı Şamaxıda dəydim, çox sevindi. Mənə dedi ki, prezidentin adını ərzə yaz, sənə ad versin, ad versinlər bu mənə. Ona görə də baba həm yaxşı insan idi, gözəl insan idi, yaxşı ailə başçısı idi, yaxşı sənətkar idi, yaxşı səsi var idi. Heç ikinci bir xanəndədə, Zilxan xanəndələrdən o ikinci, iki yarım oktavadan yuxarı səsi yoxdur, amma babada var idi. Dəhşət şey idi bu səsi. O biraz xəstəliyə salan, biraz şirzil idi. Biraz. Bu o qədər ki, belə saf çürük müğənnilər çıxdı, o özü mədədi dedi. Dedi, el adamlar çıxıb ki, televizorda, mən əriyirəm. Hələ bu fikirdən də o başladı xəstəlik tapmağa. Yasın dəyişəndə mən yanındaydım. Dünyasını dəyişəndə gözlərimin içinə baxdım, mən də gözlərin içinə baxdım, əlim belə elədim, belə qırdı qolun içində əlin, belə getdi özündən, bax belənçi vəziyyətim ola bilə, evinə gedib gələn adam idim, evinə heç biri bıraxmaz, heç kim bıraxmaz, məndən başqa. Həyat yoldaşı da Amalia xanım mənə tanıyırdı, yaxşı tanıyırdı, həyat yoldaşı da çox qanacalı mərifə, texniki elmlər namizədi idi. Amalia xanım özü. Bəli, mənlə xatirəsi çox toylarda olmuşum babı ilə. Çox gözəl toylarda olmuşum. Elə Qazaxda, Bakının çox yerlərində baba Mirzə ilə biz toyda olmuşum. İnsanı beni necəm yaxşı qəbul edirdi, heç kəsin qəlbinə dəymirdi. Deyirdim, bu toya bu qiymətə gedirəm. Özüm də o vaxt çox vaxtı öz pulunu da qoyurdu, pulun üstünə ki o xanəndə məndən razı geçsin. Belə insanlar azdır. Mən gördüyümü deyirəm. Allah ona rəhmət eləsin. Sənətə gələndən son nəfəsinə qədər konjunkturaya getmədi. Nə oxudusa ürəkdən oxudu. İfa üçün canını qoydu. Qafiyə toqquşduran şairlərdən heç nə oxumadı. Sözün hikmətinin mahiyyətinə vardı. Baba Mahmudoğlu ziyalı idi. İntellekt sənət adamı idi. Mahları dillər əzbəri idi. Təəssüf ki, amansız əcəl heç nəyə baxmır. Necə deyərlər, qrafikini dəyişdirmir. Baba Mahmudoğlunun ölümündən illər keçsə də musiqi şərqşünasları, musiqi qədrini bilənlərin qəlbində yaşayır. Allah rəhmət eləsin. Bir də görürsən ki, açılan solur. Düşünən bir beyin, bir torpaq olur. Bir yandan boşalır, bir yandan dolur. Sirrini verməyir sirdaşa dünya. Bir qızıldan qiymətli ey yazıq insan. Öləndə qəpiyə alan da yoxdur.
pulsuz müştəridir qoca qəbristan. Qoyub qayıdırlar, yanında qalan da yox. Tarixdə, bəşər tarixində istedadlı adamlar, böyük şəxsiyyətlər, yadda qalan insanlar, bunlar az-az yetişirlər. Biz, elimiz, obamız xoşbəxtdir ki, bu 80 il bu kəndin yaşı var. Bu yaşda, bu ildə, bu tarixdə Muğanlı kəndin üç böyük xalq insanları yetirdi. Onlardan biri İsa Hüseynov xalq yazısı, biri Vidadi Babanlı xalq yazısı və biri isə səsi ilə, öz elmi ilə, öz təfəkkürü ilə, öz əxlaqı ilə, öz savadı ilə bütün Türk dünyasında tanınmış baba Mahmudoğlu yetirdi.